Əsas problem oxuduğu ixtisasa uyğun iş tapa bilməmək. Başqa nəsə problem var? Başqa orta məktəblərdə normal dərsin keyfiyyəti belə deyək. Bəzi müəllimlərimiz var ki, dərsi normal keçmir, onda yəqin ki, hamı bilir. Sağ olun. Salam Məşim. Salam Məşim. Gənc, sənin əsas problemi nədir? İşsizlik. Başqa nəsə var? Yox, başqa nə deyim? Sağ olun. Sağ olun. Böyle de çok problem yoktu. Problem, yani o pişir götürsək, həm işsizlik barəsindədir belə. Yani müəyyən ailələr var, indi özüm primer çəmirəm, özüm indi şükür alayım, canım yaxşı dərcətlə. Yani müəyyən ailələr var, institutu oxuyur tələbə, saat o izi bu, cavanlıqda, gənci deyək, belə deyək. Problem ondadır ki, işsizlikdir, güçsüzlükdir. Belə xarici ölkələrə baxanda, müqayisə eləyəndə bizim ölkəni əslində. Xarici ölkələrdə əslində gənclik belə deyil. Yəni, universiteti sadı əsasən öz yerindədir, zatdı, gəzməkdir, eləməkdir, əyləncəsidir, zatdı. Yəni, belə yeri yerindədir. Bizim gənclərə baxanda belə fərqi ondadır ki, bizimkilər çoxsa əziyyət çəkir. Tələbədir, zatdı, o izbiz ancaq işləməklə, dərsinə, gücünə. Tələbə var ki, qarnız ondan da o izdirir, ya gənclər var ki. Amma belə baxanda xarici ölkələrdə əyləncəsidir, yerindədir, dərs oxumaq yerindədir. Yəni, gənclik, müəyyən yaşa kimi xarici ölkələrdə öz gəncliyini yaşayır. Bizdə bir söz var, çox cavan deyir, bu nə cavanlıqdır deyir, yaşayamırıq biz düzəmməli, elə bir söz var. Yəni, problemimiz bundadır, həm ölkə cəhətlər. Ölkəm belə baxanda var, dövlət yerindədir, prosto cavanlarımız əziyyət çəkir. Baxır nə cəhətdən, ailə cəhətdən, maddi cəhətdən. Belə baxanda yəni, problemimiz bundadır əsasən, işsizlikdir, zatda əsas o da hə. Bundan başqa istəyir. Başqa sualınız? Salam. Hə, sən də sualsın. Salam, Nilçin. Salam, Nilçin. Gənclərimizin əsas problemi nədir? Gənclərimizin problemi dediyimiz kimi, yəqin ki, işsizlik. İş yerinin az olması. Bir də perspektiva yəqin ki, görmürlər. İnşallah o da yəqin düzələr. Həm nə deyim? Сау. Самая большая проблема, значит, молодежи – это то, что зависимость алкоголя, сигарет и прочего. Потому что очень многие сейчас ведут более зависимый образ жизни, и мне кажется, что их нужно переубедить, то есть сказать, направить их. Потому что если мы этого не сделаем, тогда не будет той молодежи, то есть не будет... Мы не сможем нормально сподвинуться. Мы несем ответственность за наше будущее поколение. Поэтому нужно вести здоровый образ жизни, иначе мы просто теряем молодежь. Gənclərin əsas problemi yuxu rejimidir. Başqa belə yuxu rejimindən əlavə biraz yatmaqdır, durmaqdır, oxumaqdır, belə-belə. Başqa öz problemi deyəndə belə izah edə bilərəm ki, sağ, belə... Qartışdırırlar, türkü məsəli, misalı. Başa düşdünüz? Sağ olun. Sağ olun.